Nizami rayonu Enziyes qəsəbəsindəyik. İlqar Həbibov 49-51 ünvanında. Tarakanlar, sitsanlar hamısı götürüb aləmi. Həyətimizə gəlib darışırlar. Biz də Samepidem stansiyaya müraciət elədik ki, gəlin buna bir tədbir görün. Onlar da deyirlər ki, biz bina evlərinə baxırıq, həyət evinə baxmır. Uşaqlar çıxıb oynaya bilmirlər, iyrənirlər. Nə qədər də qırırıq, yəni qutarmır. Özümüz də biz ki, tarakan çox balalıyır. Nə icra baxır bu işə, nə bələdiyə baxır, hamı öz üstündən atır. Tarakanlar dəstəkləndi, dəli olduq. Evə nə qədər gəlir, bir Allah bilir. Elə öldürürük, ucdan gəlir. Bu abir 2011-də qazılıb. Hələ indiyə qədər 14 il, 13 ildir bu abir. Heç nə tikilmir. Burada 3 il bundan qabaq buranı doldurmaq istədilər. Dedilər, 2 aya tikiləcək. Nə tikinti gedir, nə bir şey gedir. O ona deyir, bu buna deyir. Gəlində də deyir ki, sən özünə zaborundan içəri cavab deyirsən. Bizim sivil yeşiklərimiz olub orada. 93-dən biz burada yaşayanıq. O tərəfdə olub. O tərəfdən də məsələn, nə cəbəbə götürdülər, nə inədilər. Buradan harada bir 500 metrdir. Hər gün biz əlimizdə ora aparırlar. Bir yer ayırsınlar, qoysunlar ora. Tədbir görən yoxdur. İcra hökumətində demişik, Bakıda vəcə də şikayət edirəm. Xeyir yoxdur, eləmirlər. Sıçan olsa yenə qorxmarsan, amma krisa, böyük krisalar olur. Adam qorxur. İnsanlardan qorxmur, qaçmırlar, adamın üzünə baxırlar. Ona zəng eləsən, onu deyir, mən baxmıram. Ona deyir, pulu ilə. Mən bu, hər şey pulla ölçülür.